Kalgar Stereo'ya Ayxanın atası Yaqub Nəcəfovun ayağı amputasiya edilib. Bu barədə sənətçi televiziya proqramında məlumat verib. Canlı efirə video görüntülü şəkildə bağlanan sənətçi atasının bir neçə gün əvvəl əməliyyat olunduğunu açıqlayıb. Atam şəkər xəstəliyindən əziyyət çəkir. Ayağını demək olar ki, kəsdilər. Həkimlərdən xahiş etdim ki, yeni il günü heç olmasa 2 saatlik icazə versinlər ki, süfrəmdə əyləşdirim. Ona görə çox narahat idim, hərarəti düşmürdü deyə bildirib.